Selam edeyim dedim. Bir de hayatım var. 64 yaşım var. Ben stroku gönderdi zaman biri. Önce 5 yıl yatım karamı. Ondan gelmedi. Ben 6 ay pensiyon vermem. Niye? Pardon benim ben. Ne ben mi bakalım sağıma bakalım. Kabul sabır. Kabul. Kabul dedi. Kabul dedi. Gel dedi. Gel demen. Gel demen. Yolu saldı hemen oraya. Adını öğrenme. Şöyle çabuk sigaret yapamıyorum ben. Şu için sigaret çekiyorum hemen. Hemen de öğrenim Kemal olayım. Burada da mutlaka istedim. Ben burada olurum. Bu dinle. Pensiyonuz kesin. 6 ay da alım öğrenmiyorum. Yoldan çekin de. Kesin ya. Yok. Kes. Sivitoğlu'na bağlı kesin. Tanı. Kesin beni. Gördüğünüz vatandaşlar şikayet edildi ki 6 ayda pensiyonu kesipler, onu da götürdüler. Onu da götürdüler karşı tarafa. Hürmetli kanal izleyicileri, bildiğiniz gibi bugün Ahali Sosyal Müdafaa Nazirinin önünde pensiyası kesilen 50 veya kesilen insanlar, hapizinler toplaşmışlar, işsiz insanlar toplaşmışlar yüz itirazlarını bildirmeye ve burada gördüğünüz gibi itirazı bildirenler de sesini çıkardanlar da götürdüler. Allah yollayayım. Atası meşrağda yatır. Onun da pensiyasını vermediler. Rüşvet isteyirler. Mənim dəlilliyimi kəsiblər. Nə iş verirlər? Pensiyamızı kəsirlər. Kim rüşvet istəyir sizdən? Həkimlər deyir. Rüşvet verir forma 88 yazan. Hansı xəstəxana? Bir nömrəli psixiatriya xəstəxanası. Qavracın qəbulunda olmuşam. Demişəm bəs mənə yazdırdınız ki forma 88 yaz. Mən onu yazmamalıyam. Başa kim istəyirsən? Başa kim yox. Orada bir ana var dedi mənim oğlum da burada yatır. Həkim mənə dedi ki 300 manat ver forma 88 yazıb. Siz başqasının sözü ilə sözlər. Ay mən yaxınlaşmıram. Yaxınlaşsam məndən də istəyəcəklər. Baş həkim də demişəm deyir yaz forma 88 yazıb ərizə qoymuşam. Sonra bir ay keçmişəm deyirəm nə oldu forma 88 yazmamısınız? Deyir ki şəxsiyyət vəsiqəsi bərpa eləyirik. Dayan gözlə. Nəyin vaxt bərpa eləyirsən? Şəxsiyyət vəsiqəsi orada da Həsənin. Mənim oğlum Kəlbəcərdə vuruşur, düşmənlə üz-üzə, ayağı qalındır, yun corab istəyir mənlə. Buyurun, gəl. Keçin də avtomobil. Gəl. Amma onun işinə bağlı. Gəl, gəl, siz də gəlin. Keçin. Aldı ki sizə. Gördüğünüz kimi hal-hazırda tanışanları polislər buradan götürür və dağıtmağa çəkdirdilər. Hörmətli kanalımızın izleyicileri, hörmətli soydaşlarım. Xahiş edirəm hər biriniz kanalı bəyənin, abunə olun və paylaşın ki səsimizi çox insanlara duyuraq, insanların gerçək reallığı xalqımıza çatdıraq. Necəsiz Dilara xanım? Sağ ol, sağ ol, necəsiz, siz necəsiz? Gördüm bizim yanımızdaki o şəkil əlçəsindən danışıq. Ona parlar, adı neydi ama bilmirəm. Bildiyiniz kimi hal-hazırda Xaç Çəpəsinin iki fəal üzvləri xanımlardan Könül Əhmədova, Mətənə Turan buradaydı, onları polislər götürdü. Naməlum istiqamətə götürdülər. Polis maşını qoyub götürdülər. Körül xanım hamilədir, 6 aylıq, ona da biraz zor tətbiq olundu. Başqa neçə adam Siz düşünürsünüz ki qazilər bura gələcəkdi? Qazi biri deyir, orada deyir, burada prezident aparatının yanına gedirəm, gedib orada yatacaq.
Kızı ona pardı. Söz dedi ben tutun apardı, yuttular apardı. Ama orada değil idi, baktılar apardı. Pardon geldin. Bahçede olmuram. Bir nömrəli psixiatriya xəstəsində 2014-dən yatır şizofreniya paranoid forma birlər. Həkim forma səsəsəkçisi niyə yazmırsan sən? Niyə canan incidirsən ağır? Forma səsəsəkçisi yaz nazirlik deyir ki, yazsa ona avtomatik pensiya düşür. Yazmır həkimlər. Niyə yazmırsınız ağır? Mənə deyir xəstəxanada yatmamışsan, yatmışam. 2017-də daxili orqanım çıxarılır. Yazırlar, yazmırlar. Forma səsəsəkçisi necə yazırlarsa düşmür bizə bu kadar. Pensiyamıza imtina yazırlar. O, valla o ciddi zanda işleyen idi. İnanmıyorum. Onu denk ne olmuş ki? İş tapmırıq. Pensiya ala bilmirik. İşleyə bilmirik. Xəstəyik. Neyiniyək biz? Neyinəməliyik? Bir dənə evladım var. Hərbidədir. Vuruşur düşmənlən üz-üzə. Kim baxsın mənə? Baxanım da yoxdur. Bir dənə uşaq böyütmüşəm zoruna. Deyə xəstəxanada yatma. Mən uşaq böyütmüşəm. Uşağımı hara atıb gedib xəstəxanalarda yatır. Xəstəxanada yatmaq da pul tələb eləyir adamdan. Necə yatar xəstəxanada? Get xəstəxanada yat, get xəstəxanada yat. Pensiyamızı kəsirlər ki, get xəstəxanada yat. Xəstəxana mənim xəstəliyimə müalicə eləmir. Xanım. Olur. Rəhmət olmasa. Mən deyildim. İndi məyə zəhmət olmasa uzaqlaşaq da buna. Xahiş edirəm artıq tələb edəsizdə. Olar. Para aparlar sizi. Yox, mən aparmırlar. Yəqin elə deyirlər ki, uzaqlaşdırlar. Niyə səbəb? Oturmuşdunuz. Nə deyim? Oturmuşdunuz. Niyə uzaqlaşdırlar sizi? Oğlum, bu göyçəkdə qız. Kızım yaşımda kız beni koymur şey oturmağa diye hala buradan uzaklaş. Ne eyleyim ben ona? Ha? Ne diyeyim kızım? Burada yığılmaq yeridir. Demokratik dövlətdə yaşayıram. Mən sözümə qulaq asmır. Müraciət edirəm, saymır. Deyir ki, nə bilim, belədir. Mən belə istəyirəm. Kesin, belə bu şəkildə olmaq. Niyə? Niyə olmaq ki? Mən sakit fikrimi çatdırıram. Sakit deyil. Sən mənim yoldaşımı, bu dövlətin belə nümayəndələri qəst elətdirdi canına. Bundan artıq nə olur? Bundan artıq nə olur? Bəs sən mənə cavab da verə bilmirsən. Çünki mənim səlahiyyətimdə deyil çünki. Sənin səlahiyyətində olsa belə sən cavab verə bilməzsən. O məsələ ilə hara müraciət edirəm? Hara müraciət edirəm. Yaxınlaşın. Müraciət edirəm. Müraciət elədim. Buyurun yaxınlaşın. Baxma. Buyurun yaxınlaşın. Hara yaxınlaşın? Qəbul şöbəsi. Qəbul şöbəsi məni qulaq asmır. Gəlin də qəbul şöbəsinə. Gəlin qulaq asınlar. Gəlin yaxınlaşın zəhmət olmasa. Biraz çekilin, koy. Tamam, biraz böyle. Nerede şimdi sen Hürmetli izleyiciler,
Bak gördüğünüz gibi insanlar Əhalinin Sosial və Müdafiə Nazirinin önünə toplaşıb. İşsiz insanlar iş tələb edir, pensiyası kəsənlər pensiyası tələb edir. Maddi imkanı sosial yaşayışı aşağı olan insanlar sosial yardım üçün gəliblər. Və bu da gördüyünüz kimi polis alayını töküblər bura. Polisləri gətirib, gələnləri səsini çıxardanı. Hazırda 6 nəfər insan yaxaladı, yəni götürülər polis şöbəsinə. Bunların içində 2 nəfər Mətanət Turan və Könül Əhmədova, Açıqəsinin özü xanımlar da var. Onlar da öz itirazlarını, öz problemlərini dilə gətirmək üçün gəlmişdilər. Onlar da tanana sim oldu, ondan həmən polislər götürdü şöbəyə. Burada insanlar var, otururlar, amma onlar da qorxudan səslərini çıxada bilmirlər. İşarət verirlər ki, danışsaq biz də polislə götürəcək, ona görə danışmaq tərcih etmirlər, sadə su baxırlar. Xahiş edirəm, hər birinizdən kanalımızı bəyənin, kanalımıza abunə olun. Bir nəfər də götürdülər. Onu niyə götürürsünüz? Niyə eləyirsiniz onu? At familiyanızı deyin, at familiyanızı. At familiyanızı deyin, ay vətəndaş. Niyə mən qonusu çəkilmək, siz mənə mani olursunuz. Niyə mani olursunuz mənə? Vətəndaşın at familiyası öyrənən oldu demədi. Yukarıdakilərə tağırıb olmuş. Yukarıda vətəndaşlar. Gördüyünüz kimi otur vətəndaşlar da burdan uzaqlaşdırırlar. Dur, oturmalı da havada, havaya da biz pul verməliyik burada, oturmalıyıq. İki medalım, dört medal almalıyım. İkisini verirler, ikisini vermiyorlar. Emek veteranı 38 yıl istemişim. Harada işleriniz hanım? Her yerde, 20 yıl her yerde işlemişim. 20 yılda kuracağız, 18 yılda kuracağız. Vermiyorlar diyor, başka yerde, Gürcistan'da da işlemişim. Katılıp diyor, orada olan sayılmıyor. Niye? Her şey bağlaşır adama, kıymetler sastırmak da olmuyor. Hanım siz ne? Siz nəyə gəlmişsiniz? Probleminiz nə idi, xanım? Problemim, qazilərin problemi mənim problemimdir, ə? Qazi mənimdir, dəyər mənimdir. Qazirə sahib çıxayıq, qay millət, yığıl mənimlə. Vicdansızlıq olar. Şəhid ailələri, qazi ailələri, hərbiçilər, orada... Çadırda yatırlar, uluslar rədd olsunlar. Bütün hər yeri, iri miqyaslı müharibə eləyirlər. Bəsdir də, ondan ötürü mü gəlirlər? Bütün məramlar olan yerdə müharibə olur, adam ölür, qırğın olur. Xanımlar bu, burada oturan xanımlar idi. Hörmətli izləyicilər, bu günə təyin olunmuş aksiya, pensiyası, əlilliyi, kəsən insanlar, eyni zamanda işsiz insanlar bugün Əhali Sosial Müdafiə Nazirinin önündə aksiya təyin olunmuşdu, oraya gəlmişdilər. Bilik mağazda 7 nəfər bildiyim qədər vətəndaşı saxlanılıb, polis şöbəsinə götürülüb, naməlum istiqamətdə hara götürüldüklər də bəlli deyil və hal-hazırda metronun önündəki parkda oturan vətəndaşları polislər təzik eləyir, oradan uzaqlaşdırmağa çalışır. Uzaqlaşan, uzaqlaşdıran insanlar da öz etirazlarını, şikayətlərini dilə gətirir.
gördüğünüz kimi. Kanalımızı beğenin, kanalımıza abone olun, paylaşın. Bütün haberleri, köşeleri real olduğu kimi bizden izleyebilirsiniz ve aynı zamanda herkese çatdırılsın. Ona göre bize destek olmanızı xahiş edirəm. Mütləq abone olun kanalımıza, beğenin ve paylaşın.